Tələblər əmək haqlarının artırılması və iş saatının azaldılmasıdır. Lakin tələblər bununla bitmir. Və ümumiyyətlə qeyd edeyim ki, Almaniyada artıq elə bir sahə yoxdur ki, orada etiraz tətili olmasın. Ən pisi isə nəqliyyat etiraz əlaməti olaraq kütləvi şəkildə dayanarsa baş verər və elə bu da baş verdi. Verzi Əmkarlar İttifaqı bu tətilləri təşkil edir. Qeyd edeyim ki, Verzi işçilərin hüquqlarını qoruyan bir həmkarlar ittifaqıdır. Və bir neçə gündür ki, Berlində çoxalmış şəxsi avtomobillər, kütləvi şəkildə velosipeddən istifadə edənləri görürük. Paytaxtın nəqliyyatı sözün əsl mənasında dayanıb. Həm də tək paytaxt Berlin deyil, Bavariyanı çıxmaq şərti ilə bütün Almaniyada. Sürücülər, qeyd elədiyim kimi, daha yaxşı iş şəraiti və əmək haqlarının yüksəldilməsini tələb edirlər. Həmkarlar İttifaqı bunu 90 min əməkdaş üçün istəyir. Konkret olaraq onlar növbə arası istirahət vaxtının uzadılmasını, həmçinin məzuniyyət günlərinin artırılmasını və məzuniyyət maaşlarının da yüksəldilməsini tələb edirlər. Onlar bu bir həftəlik tətili xəbərdarlıq tətili adlandırırlar. Bu isə o deməkdir ki, tələbləri yerinə yetirilmədiyi tədqirdə növbəti tətillər daha uzun sürəcək. Verzi Əmkarlar İttifaqı isə bildirir ki, avtobus və tramvaylar adi rejim yalnız şənbə günü qayıdacaqlar və bugün həm də təbiətin qorunması tələbi ilə bütün Almaniya üzrə etiraz tətilləri də keçirildi və onu da qeyd edeyim ki, dünən və bugün məktəblərdə də şagirdlərin bir çoxu dərslərə gəlmədi və bir sıra məktəblər hələ ötən həftədən buna hazırlaşmışdı. Ev tapşırıqları vermişdilər ki, uşaqlar evdə hazırlaşsınlar. Qeyd edeyim ki, yanvar ayında dəmir yolçular tətil elan edərək 3 gün işləmədilər. İndi isə Deutsche Bahn dəmir yol şirkəti işçiləri 6 günlük tətilə qoşulublar ki, bu da biznes və sərnişinlərə ciddi zərbə vurmaqdadır. Alman İqtisadiyyat İnstitutunun məlumatına görə dəyən zərər indi dəqiq hesablamaq mümkün deyil, lakin bu təxminən gündə 100 milyon avro deməkdir. Və iqtisadçı Jörg Kramer isə hesab edir ki, fabriklər və zavodlar logistika problemləri üzündən istehsalı dayandırarsa, iqtisadiyyata daha çox ziyan dəyər və qeyd edeyim ki, bundan əlavə Deutsche Bahn işçilərinin tətili insanların əsəblərinə toxunur və Almaniyanın biznes üçün bir ölkə kimi körlanmış imicinə daha pis təsir eləyir. Yerli iqtisadçılara görə isə tətillər logistik şirkətlərinin ümumilikdə dəmir yolları daşımalarına etibarının itməsi ilə nəticələnəcək.